Salam, hər vaxtınız xeyir olsun. Dəyərlı kanal izləyicilərimiz, Xırdalan qəsəbəsində, Xırdalan qəsəbəsinin girişində belə bir iki mərtəbəli həyət evi çıxıb satışdadır. Gördüyünüz kimi evin həyət yanı sahəsi genişdir. 2 sot 20 kvadrat torpaqda tikilibdir. Mərtəba arası monolit betondur. Tam olaraq qoşa daşla tikilibdir. Yenə də evin xarici görünüşünü biz sizə təqdim edirik. Hətta tam ət daşla üzlənlib. Həyətinə bir 3-4 maşın rahat şəkildə yerləşir. Dəyərli izləyicilərimiz, nəzərinizə çatdıraq ki, ev iki ailənin yaşaması üçün əlverişli bir evdir. Gördüyünüz kimi, evin ikinci mərtəbəsinə çıxan pilləkən bayırdan qoyulubdur, nəzərdə tutulub, qurlaşdırılıb. Biz indi keçir evin daxili ilə tanış olaq, buu da bizə bilərsiz. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi evin giriş dəhlizindəyik biz. Dəhlizin girişindən solda Bir yataq otağımız yerləşir. 1-ci mərtəbədə yerləşən hamam otağıdır. Buyursam sizi qonaq otağımızda. Gördünüz kimi geniş, belə bir işıqlı qonaq otağı var. Evin qiyməti də münasibdir. Ev xırdalanın hərisində yerləşir, sənədi kubçadır, tam rəqiyyətdir. Hörmətli izləcilərimiz, burada isə mətbəximizdir. Bu isə ikinci mərtəbəyə çıxan pilləkandır. Pilləkanı ağlay daşla üzlənilib. İkinci mərtəbənin balkonudur bu. Hörmətli izləyicilərimiz, biz ikinci mərtəbənin dəhlizindəyik, yenə də. Dəhlizin girişindən sonra Bir yataq otağı yerləşir. Bu isə ikinci mərtəbədə yerləşən hamam otağıdır. Nəzərinizə çatdıraq görüm hörmətli izləcilər. İki ailənin yaşamaq üçün əlverişli bir evdir. Burda otaq yeri nəzərdə tutulubdur. Aşağıda da bu otaqdır. İstəsəz Burda da bir mətbəx kimi buranı istifadəyə vermək olar. Çünki burda gördüyünüz kimi xətlər çəkilibdi, hazırdır. Yerə quraşdırılıb, dayandırılıb. İstəsəz otaq kimi istifadəyə bilərsiz, istəsəz buranan mətbəx kimi də istifadəyə bilmək olar. Burda isə bir qonaq otağıdır, genişdir gördüyümüz kimi. Geniş bir qonaq otağı var. Videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolarımızı görə biləsiniz. İzlədiyiniz üçün təşəkkür edirik.